Kürdəmirdə ağır yol nəqliyyatı hadisəsi baş verib, maşın aşıb, 2 nəfər dünyasını dəyişib, 3 nəfər xəsarət alıb. Rayonun Sığırlı kəndindən keçən hissəsində minik maşını Bakı istiqamətində hərəkətdə olarkən qarşısına çıxan maniyyə səbəbindən idarəetməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq bir neçə dəfə çevrilib. Hadisə zamanı avtomobildə olan sürücü daxil olmaqla 5 nəfər müxtəlif növbədən xəsarətlər alıblar. Yaralılar təcili tibbi yardım maşınının köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə çatdırılıb. Bakı şəhər sakinləri 13 yaşlı Ayxan Hüseynov və 37 yaşlı Mətləb Yusufovun həyatını xilas etmək mümkün olmayıb. Yaralanan digər şəxslərin vəziyyətləri isə ağır qiymətləndirilir. Hadisə yerinə post patrul xidmət əməkdaşları cəlb edilib, faktla bağlı araşdırma aparılır.